Mən hər zaman düşünmüşəm ki, Azərbaycanın son 30 illik dövlətçilik tarixində baş verən siyasi proseslər həm də Tanrının bir nizamı və ədaləti ilə müşahidə olunur. Çünki İdar Əliyev daha erkən də vəfat edə bilərdi. İraq olsun, terrora da tuş gələ bilərdi. Heydər Əliyev vəfat etdiyində İlham Əliyevin 15-20 yaşı da ola bilərdi. Azərbaycan sahibsiz də qala bilərdi. Amma nə yaxşı ki, bunların heç biri baş vermədi. Əks halda Azərbaycan dövlətinin və ümumilikdə Azərbaycan kəlməsinin harada qərarlaşacağını təyin etmək, təsəvvür etmək belə müşkül olardı. İlham Əliyevçi olmaq zaman-zaman sadəcə siyasi mövqe olub. Bugün isə həm də milli mövqedir. Çünki İlham Əliyevin adı Azərbaycan adı ilə bərabər asosiasi olur və bu nəhəng insanı elədiklərini görməmək, dərk etməmək, qiymətləndirməmək bir tək nankorluq deyil. Elə bütün sözün bütün anlamlarında nansız, filansız körlüqdür. İlham Əliyev müharibə etməyə də bilərdi. Həmin müharibəni ertələyə də bilərdi. Çünki müharibənin iki başı olur. Tərs tərəfi də olur. Amma İlham Əliyev həmin müharibəni etməklə Azərbaycanı 200 ildən sonra öz tarixi torpağına ilk dəfə 200 il ərzində qovuşdurmaqla onu sübut etdi ki, mənim üçün milli maraqlar hakimiyyət maraqlarından milyard dəfə daha üstündür. Mən 2019-cu ildə bir yazı yazmışdım. Başlıq belə idi ki, İlham Əliyev Dağlıq Qarabağı Azərbaycana qaytaracaq lider kimi tarixə öz adını yazacaq və demək olar bütün radikal müxalifət saytları ələ salmışdılar mən, məsxərəyə qoymuşdular, paylaşmışdılar. Mən Qarabağ azad olunandan sonra keçmiş tarixlə axtarış verib həmin başlıqları yenidən axtardım, amma tapa bilmədim. Hamısını pozmuşdular. 23 saatlik antiterror tədbirlərindən sonra yenidən həmin insanların səhifəsinə bir baxmaq istədim. Çünki müharibədən sonra ay kapitulyasiya belə gəldi, Xankəndiyə niyə girmədi və s. məsələlərlə spekulyasiyalar edirdilər. Düşündüm, görün bu 23 saatlik antiterror tədbirindən sonra nə deyəcəklər. Yenə nəsə deməyə tapdılar, söz tapdılar. Onların adını burada çəkmək onların layiq olduğu bir şey deyil, amma çəkəcəm, qoy, hamı eşitsin onların adını. Tofiq Yaqublu yazıb ki, yəqin Xankəndidə indi yap özünə qərargah yer axtarır. Quldurbaşı Əli Kərimli isə yazıb ki, Ermənistan indi Azərbaycandan çox-çox daha uğurlu və daha üstün durumdadır. 30 illik müddətdə bizim şəhidlərimizin ruhu çox narahat olub. Onların qanına bais olan insanlar 5000, 10000 kilometr uzaqlarında keyfi damağa baxıblar. Interpolun da yerinə İlham Əliyev işləyib, BMT-nin də yerinə İlham Əliyev işləyib, ATƏT-in Minsk qrupunun da yerinə İlham Əliyev işləyib. Axırda elə torpaqlarımızda İlham Əliyev öz cəsarəti ilə qaytardı.